Salam hörmətli izləyicilər. Hər ilki kimi bu ildə yenə Ramazan söhbətində təqvim çaşqınlığı düşüb. Deməli, fətvaya görə ayın 11-də, martın 11-də artıq Ramazan ayın 1-idir. Yəni ayın 10-da axşam Ramazan hilalını görsənən vaxt olmalıdır. İndi baxaqın, Ramazan hilalı gün batan vaxtı görsənəcəkmi? Ekran yuxarısında 10 mart 2024, qoy saatı da düzəldək gün batan vaxtda 18:43-də ay batacaq. 18:43-ü qoyaq, bir dəqiqə. Qoyuruq 18:43. Aha. Deməli, batan vaxtı, baxın. Deməli, sarı günəşdir, zimlə yazılan yer kürəsidir və onların arasındakı da ay planetidir. Ay ikisinin arasında olduğu halda günəş onu ancaq arxa tərəfdən işıqlandırır. Yəni, arxa tərəfdən işıqlandırır üçün qabaq tərəfdə heç bir səthin, heç bir fazi işıqlanmır. İşıqlanmayanda da ayın forması, bax, bu cürə qapqara bir kürə şəklində olacaq. Yəni, hilal da bilirsiniz ki, nə deməkdir? Yəni, hilal ayın kiçik bir səthinin, məsələn, bax, belə bir səthinin heç olmasa işıqlanmasına deyirlər. Yəni, bu hilal əmələ gəlmir. İndi baxaq, ayın o anda vəziyyətinə səmada. Baxın, yenə luna yazılan o aydır, batır və günəşlə bir yerdə. Gün batanda ay da batır. Əgər gün batanda ay da batırsa, demək artıq o havada yoxdur və heç bir hilaldan söhbət gəlmir. Çünki ayın hilalı o qədər nəzik olur ki, ilk hilalı o gün batmalıdır, hava biraz qaralmalıdır ki, o seçilsin. Bu da mümkün deyil. Hətta teleskopla belə olmayacaq. Nədən? Çünki baxın, ayın hündürlüyü sıfırdır. Baxın, sıfırdır. Yəni, ay yuxarıda deyil ki, teleskop onu görsün. Ayın bu vəziyyətinin işıqlanması üçün bir sutka təzədən ehtiyac var. Qoyuruq ayın 11-nə. Baxın, ayda hilal əmələ gəldi. Yəni, bu hilal artıq fətvaya uyğundur. Yəni, Quranda Allah Teala Bəqərə Suresinin 189-cu ayəsində deyir ki, səndən hilal haqqında soruşurlar, deyir, o həcc və ümumiyyətlə insanlar üçün ölçü vaxtıdır. Yəni, hilalın olmağı şərtdir. Yəni, buna göydə də baxırıq, artıq görürsünüz, luna yazılan, yəni ay planeti gün batmaq üzrədir, ay isə ondan yuxarıdadır. Həmin orbitə də baxsaq, artıq ay yerlə günəş arasından çəkilibdir. Yəni, yerlə günəş arasından çəkilirsə, qırağından işıq düşür, həmin o hilal əmələ gəlir. Bu qədər asan bir məsələni nədən bu qədər çətinləşdirilir? Artıq ayın, baxın, hilalı əməlli başlıyor 11-də axşam olduğu üçün 12-sində Ramazan ayının biri olur. Ayın 10-unda isə bu cürə bir ayda hilal yoxdur. İndi baxaqın, əgər yer kürəsinin bu tərəfində, hər hansı bir hissəsində olsun ki, bizdən sonra 1 saat, 2 saat, 3 saat, 4 saat hətta, çünki 0 Greenwich-ə qədər 4 saat fərqimiz var, ayda hilal əmələ gəlsə, yenə razılaşaq ki, bəli, onu teleskopla görmək olar, o hilalla fətva vermək olar. İndi onu 4 saat artıraq vaxtın, 0 Greenwich-ə qədər. Baxaq, 1 saat 19:46 oldu, 2 saat 20:46, 3 saat, 21:46, 4 saat, 22:46. 4 saat keçib, ayda hilal əmələ gəlməyib. Və baxaq, 5 saat, artıq 6 saat. Ayın 11-idir. 6 saatdır, ayda hələ hilal əmələ gəlməyib. 7, 8, 9, 10, 11, 12 saatdan sonra nəzi bir xət əmələ gəlməyib. Bu da tam Amerikanın üzərindədir ay. Bizdə isə günün gün orta çağıdır. Hansı hilaldan söhbət getdi ki, fətvanı ayın 11-nə verdilər? Ayın 12-sidir Ramazan ayı, əgər astronomik qaydalara hətta uysaq. Ancaq ayın sıfırlanmasına qalsa, bəli, yeni ay, onun da axşam yenilənir. Bu astronomikdir. Bu ay hicri təqviminə dəlalət etmir. Hicri təqviminə dəlalət edən, bax, bu cürə saatları artıraq, axan, bu cürə bir hilal olmalıdır. Heç olmadı, bu hilal düzünə gözlə görsənməsə belə, teleskopla görsənir və biz də elmi qəbul edirik. Ancaq dərd orasıdır ki, heç teleskopla da görsənməyiz. Teleskopla da görsənən, bax, bu ay olacaq. Əziz qardaşlarım, mən sadəcə özümü borc bildim, haqqı deyim. Yəni, vallahi billahi mənim məqsədim kimisə siyasətin yeritmək deyil. Mənim məqsədim sırf elmi cəhətdə
sırf elmi cəhətdə həqiqəti çatdırmaqdır. Kim indi hasan tutarsa Allah qabul eləsin, bütün oruçlarla orucunu qabul eləsin. Nədən bunu edilə bilmirəm, hər il bir gün cəmatı orucu tez tuturlar, bir gündə tez açdırırlar. Bunu nə bilim, Allah qarşısında necə cavab edir? Çünki bu nə sünnətə, nə Peyğəmbərin dediklərinə uyğundur. Görün, tutun və görün, açın. Nə də Qurana düz gəlir, hilalı ölçü vaxtı kimi qabül edin. Axı, hilal olmayanda hicri kalendarı, hicri təqvimi sayıla bilməz hicri təqvimi ilə tarix. Tarix isə gün batandan sayılır. Gün batandan sonra o hilalı görmək lazımdır. Assalamu aleykum və rəhmətullah və bərəkatuhu.